Bura Sabunçu rayonudur. Sabunçu rayonunun dəmir yol vağzalı. Gördüyünüz kimi Azərbaycanımızın gözü olan Xəzər dənizin növbəti qolunu Sabunçu rayonunun dəmir yol vağzalında yaratmaq niyyətindədir. Gözlənilən odur ki, qarşısı alınmazsa Xəzər dənizi niyyətini rahatlıqla həyata keçirəcək. Xəzər dənizinin bu niyyətindən narahat olan Sabunçu sakinlərinin şikayəti əsasında qeyd olunan ünvana yollandıq. Gördüyümüz bu mənzərə bizi dəhşətə gətirdi. Yağışlı hava şəraiti bir neçə gün də davam etsə, həqiqətən də vağzal və ətraf yaşayış evləri su altında qalmaq təhlükəsinə üzləşəcək. Sakinlərin dediyinə görə bu qara bulud bir neçə ildir ki, Sabunçunun üzərində dolanır. Aidiyyatı təşkilatlardan isə bu qara buludla maraqlanan belə yoxdur. Axşamınız xeyir olsun, əziz Ümid TV izləyiciləri. Biz bugün Sabunçudayıq. Sabunçu hər zamanki kimi sular altındadır, maraqlanan yoxdur. Bütün sakinlərin şikayətinə səbəb olub. Sabunçuda yaşayıram. Gördüyünüz kimi vəziyyət pisdir. Hər yer suda maraqlanan yoxdur. Sizin şikayətiniz olub mu? O şikayət onun göz qabağındadır. Özləri bir çıxı kərvənsələr görürlər də vəziyyəti. Çıxıb gəlib baxan yoxdur. Kimə deyək? Neçə ildir belə vəziyyətdədir? Elə mən burada olandan elə bu vəziyyətdədir. Hər il belədir. Yağış yağdı belədir. Baxan yoxdur. Xeyrət də gördüyünüz kimi. Nəticəsi yoxdur. Nəticəsi var idi. Dedilər kanalizasiya çəkiləcək, yaxşı olacaq. Ancaq nəticəsi yoxdur. Ayağımız suyun içindədir. Gedirik, gəlirik, ayağımız suyun içindədir. Yerin qalxmaq istəyirik, qalxanmırıq. Burada göldür. 20 gün olar kanalizasiya sistemi çəkiblər, o da heç nə yoxdur. Gördüyünüz kimi. Bizi də gitmək, gələmək. Gördüyünüz kimi maşınlar da sular altındadır, hətta evlər belə sular altındadır, maraqlanan yoxdur. Sakinlərin dediyinə görə heç kim maraqlanmır. Maşın baxsınlar orada. Buna bağlı deyə biləndə burada balıq tutmaq olar. Nə gündür, bu cəmaat nə gün çəkir? Buna bir çare lazım deyilmək, ənəs lazımdır. Görülməz axırı. Qara baxır bu müdüriyyət. Buna nə müraciət lazımdır olmaq? Bu şəraitdə müraciət lazımdır. Göz qabağında olan şeylərdir bunlar. Nəqələtdir, bir göz qabağında, nəqələt gözümüzə gəlir, nəqələtimiz necə gəlir. Kesib evimizə gedə bilmirik. Qalmışıq burada. Nəqələtimiz də olsun, bu qar yağır, axşamımız xeyir olsun. Bütün, bizdə necədir, bütün bərbatdır, buna bir çare qılmaq lazımdır. Bizim də uşaqlarımız məktəbə deyir, böyüklərin məktəbə bir olmaz axı, göldür. Bura ya lotku ilə uşaqlarımız məktəbə gedir, bir çarəsini tapmaq lazımdır. Maşallah bizdə də ki, bütün dövlət tərəfindən hər bir şey, dövlətimiz hər bir şey təşkil edir. Bir olmaz axı, maşallah göstərəsiniz, hər bir şey görəsiniz. Keçməkdən ötürü gətirilir, lotku düzəltsinlər. Lotku ilə keçək gedək, bir olmaz axırı. Əməkdaşımız Sevda Bəxtiyarqızı bir anlıq suya başvuraraq niyə şıltaqlıq etdiyinin səbəbini soruşmaq istədi. Lakin aidiyyatı təşkilatlarının müdaxiləsi üçün darıxan bu qorxunç su təhlükəsi az qala əməkdaşımızı da ağuşuna ala. Düşünürük ki, insanların bu mənzərədən haqlı narahatlığı və çəkdikləri əziyyət aidiyyatı qurumların məsul şəxslərini düşündürməlidir. İnanırıq ki, bu çəkilişdən sonra məsul şəxslər lazım olan tədbiri görəcəklər. Mövzunu diqqətdə saxlayacağıq. Sevda Bəxtiyarqızı, Müqabil Hüseynov, Ümid TV. We'll be right back.